1993'ün fevral ayında Azerbaycan'da bir böhran vaziyeti yarandı. Yani içtimai siyasi böhran, devlet böhranı yarandı. Bu böhranın karşısını almak için devlette, devlet başlarında kudret, cesaret, serişte çatmadı. Tehlike çok ciddiydi. Azerbaycan'a ova hiç kim kömək eləmirdi. Azerbaycan'ın ordusu yokuydu, silahlı güvveleri yokuydu. Naxçıvan Muxtar Respublikası Azerbaycan'ın esas hissesiyle demeli əlaqəni itirmişti. Ermeniler Naxçıvanı blokadaya almışlar. Üç tərəfdən Naxçıvan Ermənistanla əhatə olunur və belə bir vəziyyətdə Naxçıvanı qorumaq, müdafiə etmək və düşməni yerinə oturtmaq onların dərin müstəsna xidmətlərindən biri.